Hər kəsə salam, kanalıma və yeni vloquma xoş gəlmisiniz. Necəsiz qızlar? İnşallah hər kəsin keyfi, əhvalı yerindədir. Bizlər də çox şükür yaxşıyıq. Videomuza keçməmişdən əvvəl qeyd etmək istəyirəm ki, əgər hələ də kanalıma abunə deyilsinizsə, zəhmət olmasa abunə olmağı və videonu da bəyənməyi unutmayın. Dəstəyiniz mənim üçün önəmlidir. Çünki statistikalarda baxıram ki, abunə olmadan izləyən izləyicilərin sayı abunə olanlara nisbətən daha çoxdur. Ona görə də məni motivasiya eləmək üçün mütləq şəkildə abunə olun. Səhər yeməyimizi də hazırladım. Bu boşqabaqlıqlarını soruşmuşdunuz keçən dəfə. Mağazanın adını qeyd eləmişdim. Yenə yazaram sizlər üçün. Satıcı ilə də danışmışam. Qeyd elədi ki, istək olduğu təqdirdə bu sifarişi də hazırlaya bilər. Ona görə də mağazadan satıcının özünə yazmağınız kifayətdir. İstədiyiniz rəngdə bu boşqabaqlıqlarını hazırlayıb sizə göndərəcək. Boşqabların özü də Trendyoldandır qızlar. Çox bəyənərək almışam. Çox da bəyənərək istifadə eləyirəm. Sizcə də çox gözəl deyil? Yorumlarda yazın. Və yeməyimizi yedikdən sonra dedim elə soyuducunu da boşaldıb içərisini qəşəng təmizləyim. Biraz havada günəş açan kimi mənə də enerji gəlir. İstəyirəm hər yeri dağıdım, töküm, təmizləyim, yenidən yığım. Özümü arada günəş enerjisi ilə işləyən panel kimi hiss edirəm. Həqiqətən günəş olmayanda məndə də enerji olmur. Soyuducunu da birinci nəməski ilə sildim. Daha sonra feyr ilə sürtdüm ləkə olan hissələrini. Kimi sirkə ilə təmizləyir, kimi adi su ilə təmizləyir. Nə bilim, valla mən də elə necə mənə rahatdır, elə də təmizlədim. Ən azından sürtəndən sonra gördüm ki, daha da belə ləkələr tam şəkildə çıxdı. Sirkənin qoxusu mənə o qədər də xoş gəlmir deyə ona görə heç vaxt sirkə ilə təmizləməmişəm. Ajda da elə ingilis dili müəlliməsi ilə danışırdı. Həftədə 3 dəfə onlayn olaraq 1 saatlıq dərs keçirlər. Maşallah, öyrənmək də yaxşıdır, tez götürür. Və soyuducum da oldu tərtəmiz. İçərisini yığandan sonra da biraz çəkiliş elədim. Bir çox dərmanları falan tulladım. Yaxşı ki, bu təmizliyə etmişəm ki, gördüm dərmanların bir çoxlarının vaxtı keçib. Anidən lazım olsa istifadə edərkən diqqət etməzdim bəlkə də, amma belə yaxşı ki, baxdım və bir çoxunu da tulladım. Soyuducunu da bitirib keçdim buzluğu təmizləməyə. Bir hamısını çıxardıb yudum, sildim və yenidən yerinə yerləşdirdim. Qızlar, bəs siz soyuducunu necə təmizləyirsiniz? Neçə həftədən bir? Mən çox vaxt alış-veriş etdikdən sonra, yerləşdirməmişdən əvvəl üstündən belə silirəm. Amma lap belə çıxardıb yumağı, şampunlayıb belə yuyub qurulamağı biraz gec eləyirəm. O da əhval-ruhiyyəmə baxır. Əgər həmin gün dediyim kimi işim yoxdursa, yeməyim hazır varsa, o zaman tökürəm xaladelnikə, qəşəng hər yeri köpük eləyib təmizləyirəm. Keçən dəfə bir izləyici sual vermişdi ki, duz və parladıcını həmişə tökürsüz, yəni hər istifadədə tökürsüz. Hal-hazırda o sualı tapa bilmədim, yerləşdirərdim bura. Xeyr, duz və parladıcını hər dəfə tökmürəm. Bir dəfə tökürəm. Qabyanın üzərində onun işarəsi var. Əgər bitibsə, işarəsinin önündə işıq yanır ki, yəni bunlar bitib, yeniləmək vaxtıdır. Əslində yeniləməyə də bilərəm. 3-1-də istifadə edirəm, çünki tablet formada qabima vasitəsindən istifadə edirəm. Çox vaxt deyirlər ki, yaxşı tablet olanda əlavə parladıcı və duza ehtiyac olmur. Amma yenə də hər ehtimala qarşı tökürəm. Həm də ki, bəzən olur, məsələn, gecikdirirəmsə, duzu və ya parladıcını tökməyi gecikdirirəmsə, stakanlarda su izi falan qalır. Ona görə də hamısını vaxtında tökürəm ki, hər hansısa bir problem olmasın, tərtəmiz çıxartsın. Elə əvvəl gündən finish istifadə eləmişəm. Hamısını da Trendyoldan alıram, çünki buradakı qiymətlər həddindən artıq bahadır. Demək olar ki, 2 qat ucuz qiymətinə Trendyoldan alıram. Kargo puluna da hardasa 8 manat, 6 manat belə ödəyirəm. Elə bizim mağazaya gedib gəlmə, yanacağın yandırma pulunu da elə kargo puluna verirəm. Daha münasib gəlir Trendyoldan alanda. Və bir təmizlik videosunun da olmazsa olmazı olan həmin bu moyka təmizləməyimdir. Köpük təmizlədim hər yeri, cif və rakşa istifadə edirəm. Daha sonra iç hissəsinə də biraz domestos əlavə elədim. Tərtəmiz oldu, parıldadı. Moykamı soruşursunuz ki, həmişə nə ilə sürtürsünüz, ona görə belə qeyd eləmək istədim ki, yeni gələn izləyicilərə bilgiləndirmə olsun. Mən ümumiyyətlə moykamı çox bəyənərək istifadə edirəm. Əgər yenidən bir moyka axtarışına keçsəm, heç vaxt yəni rəng dəyişikliyi etmərəm. Sadəcə biraz böyüyünü götürərəm. Əslində
hissəsində moykamı dəyişməli idim. Fikrim var idi dəyişmək. Çünki digər hissəsində daha əvvəlcədən quraşdırılmış olduğumuz içməli su krandının yeri qalıb. Ona görə dəyişdirmək istəyirdim, amma daha sonra fikrimdən daşındım ki, birdən yeni alacağım moykanı indiki moykam qədər sevmərəm. Ona görə də elə qaldı. Siz evdə hansı rəng moykadan istifadə edirsiniz? Razısınız ya yox? Çünki çox vaxt qara istifadə edenlər narazı olur ki, həm ərk ləkələri saxlayır, həm də ki, su izi qalan zaman tez bruzə verir. Əgər qara moyka istifadə edən izləyicilər varsa yorumlarda yazsın. Necə təmiz saxlayırsınız? Həqiqətən çətindirmi təmizliyi? Yorumlarda yazın mənə. Və qızlar, dolmanı qoydum bişməyə. Artıq suyu qaynayır. Kompot da bişsin burada. Mətbəx mebelinin üzərini bayaqları sərgiyə saldım, təmizlədim biraz. Bu gördüyünüz ləkələr hal-hazırda olan ləkələrdir. Dolma bükərkən uşaqların əli dəyib. Buranı da təmizlədim. Bizim qapılarımız həmişə belə bağlıdır da, yəni keçən dəfə evimizə qonaq gələndə görürdü ki, bu nə yaşayışdır, belə yaşayırsınız siz. Hara əlimi atıram, deyir, qapı bağlıdır. Məcbur Ralinin əlindən ancaq bağlayıram hər yeri. İndi ortalığı sərgiyə salacağım. Bu hissələri də biraz kofe falan dağılıb. Çay dəsmalları da batdı bayaqları kofeyə görə. Bunları ataram yuyulsun. Aslında xlora qoymalıydım çay dəsmallarını. Və belə, indi buranı sərgiyə salım tez. Bayaqdan dolmanı bükdüm, elədim. Başqa aşırılıq oldu. Və qızlar, bura kimi izləmişsinizsə, deməli videom xoşunuza gəlib. Əgər hələ də kanalıma abunə deyilsinizsə, zəhmət olmasa abunə olmağı və videonu da bəyənməyi unutmayın. Şərh bölməsində də düşüncələrinizi bölüşə bilərsiniz. Dəstəyiniz mənim üçün çox önəmlidir. Dolabın üzərini təmizlədikdən sonra isə keçdim iç hissəsini təmizləməyə. Bu dolabın qapısını həmişə bağlı saxlasam da, bəzən olur ki, açıq qalır. Onda da Raul gəlir, hücum eləyir bura, aləm qatır bir-birinə. Ona görə də bu vəziyyəti görüb qorxmayın. Təmizləyib bitirdikdən sonra qabları hardan aldığımı da qeyd eləmişəm videoda. Bəzən olur ki, videoda cavabladığım suala yenidən vlogun altında sual gəlir ki, hardan neçə almısınız? Ona görə də qeyd edirəm indidən. Videonu sona kimi izləsəz görəcəksiniz ki, sonda qeyd eləmişəm hardan aldığımı. Qablar haqqında onu deyə bilərəm ki, hava keçirmir, ərzaqlar yumşalmır, yaxşı saxlayır içərisindəki ərzaqları. Qiymətinə də baxdım qızlar, Trendyolda hal-hazırda qiyməti 45 manatdır. Ölçüləri isə böyüyü 1.75 litr, orta boyu 1.2 litr, kiçik boyu isə 0.55 litr təşkil eləyir. Əgər saxlama qabı axtarışındasınızsa, baxmağınızı məsləhət görürəm. Və qızlar, buranı da sərgiyə salıb bitirdim. Alt hissələrini sildim. Qablarımda bəziləri dolub boşalmışdı. Onları yerbəyer elədim. Bir çox qablarım boşalıb. Onları bilərəkdən tökmürəm, elə saxlamışam elə orada. Çünki bir dənə onu orada o qabda yerləşdirmişəm. Bitdikcə əlavə eləyirəm. Yəni ki, belə, bu qablarımı da Trendyoldan almışam. 8-li şəkildə bir set olaraq satılır. Yəni bir setin içərisində 8 ədəd böyük, 8 orta və 8 kiçik qablar, saxlama qabları olur. Mən 2 set almışam. Bu dolabı da sırf yəni bu qablarım üçün sifariş edib hazırlatdırmışıq. Çünki daha əvvəlcədən qara şkafımda idi. Orada biraz narahatçılıq olurdu, amma bu dolabı artıq elə hazırlatdırdım ki, sırf bu qablarım rahat şəkildə yerləşsin. Və belə Trendyoldan almışam. Çox da münasib qiymətə, fərqli rəngləri də var. Bunun qaraları da olur. Mən sadəcə ağ sevdiyim üçün elə ağ götürdüm. Və bəyənərək istifadə edirəm. Sizlər də baxa bilərsiniz. Linkini istəsəz paylaşaram. Təmizlik elədim. İndi uşaqların yeməklərini hazırlayıram. Hər zamanki kimi soğuz bişirirəm. Özüm də acımışdım deyə belə bir atışdırmalıq var idi. Bunun dadına baxdım və çox bəyəndim. İçərisində dənli bitkilərin qırıntıları var. Bir növ kefir, yoğurt kimi bir şeydir. Çox dadlıdır. Bazar stordan 2 manata falan, yəni 1.80-2 manat arasıdır qiyməti. Alıb sınayın. Pəhrizdə olanlar üçün məncə ideal bir şeydir. Atışdırmalıq olaraq içmək olar. İçərisi də toxumlarla zəngindir maşallah. Yəni hər cür ehtiyacınızı qarşılayacaq. Həm belə şirinliyi var, yüngül bir şirinliyi var. Həm də ki kefir olaraq sınamağa dəyər. Dadlı bir şeydir. Və qızlar, saat 12-yə işləyir. Uşaqları yatızdırdım. Haradasa yarım saat olar yatıblar. Sadəcə tam yuxuya getməmiş çıxmıram otaqdan. Və onlar yatarkən də, onlar yatızdırarkən biraz video montaj elədim. Yəni gün ərzində çəkdiyim videoları qısa-qısa ya qısaldıram, ya kəsirəm, nəsə edirəm ki, daha sonra videoları birləşdirib vlog şəklinə gətirə bilim, daha tez olsun. İndi bir dənə çay qoyum. Biraz fasilə eləyim, dincəlim, baş ağrısından da ölürəm. Üstünüzə sağlıq, dəhşətli dərəcədə başım ağrıyır. İndi gedim bir dənə çay süsüm içim. Sonra da yoldaşım gəlsin. Bugünlük artıq burada bitirərəm. Çünki yorğunam. Əslində istəyirdim masamı sərgiyə salım, amma yorğun olduğuma görə inanmıram. Halım olsun ona. İnşallah sabah eləyərik.
Bunun da sezonunu açmışıq qızlar. Bilmirəm siz tərəfdə ağcaqanad olur ya yox. Bir dənə Sinsaya da gedə bilmədim ki, özümə gözəl bir çaşka alım çay içməyə. Yadınızdadırsa, yoldaşım söz vermişdi ki, aparacaq. Ondan sonra əməliyyat falan oldu, yəni problem üstünə gəldi. Ona görə dedim, heç istəmirəm heç yana getmək, tək ki, hər şey düzəlsin, eybi yox. Getməsəydi olar. Temudan da sifariş etməyə həvəsim yoxdur, çünki gec gəlir deyə gözləmək istəmirəm. Bəlkə də həmin vaxt sifariş etsəydim, artıq stakanımla çay içəcəkdim, amma yenə də tənbəllik eləyirəm oradan sifariş etməyə. Həm də əlim gəlmir. Məsələn, son vaxtlar Temu mənim linklərimi qəbul eləmir. Əməkdaşlıq edir deyə və mən ona videolarımın linkini göndərirdim, onun reklamını elədiyim üçün. O da mənə müəyyən bir məbləğ ödəniş edirdi. Artıq onu da eləmir deyə heç istəmirəm orada neysə almaq öz pulumdan. Acığa düşmüşüm elə bir. Ona görə də heç nə almaq istəmirəm. Arada neysə sifariş vururam ehtiyac olanda, amma belə o qədər də belə bəzək-düzək şeylərini alış-veriş eləmək istəmirəm. Belə qızlar, indi çayımı içeyim. Biraz da videonu montaj edeyim. Burada isə artıq vlogumu sonlandırıram qızlar. İzlədiyiniz üçün təşəkkür edirəm. Abunə olmağı və videonu da bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.